Binahar geldi ustadın yanına, dedi ustad, dedi bəli. Dedi mənə bir dənə ibadət dilən. Dedi 40 gün gecə ibadət elə. Dedi baş üstə. Dedi 40 gün davamlı bunu eləsən inşallah qapılar açılar. Ustadından ayrıldı, ustadı da Arif idi. Getdi. Gəldi 25-ci gün idi ki gecə ibadətlə məşğul idi, qapı döyüldü. Gecə vaxtı qonaq gəldi. Gecə də qonaq gələr. Allah sənə kömək olsun. Gəldi də indi. Gəldi girdi içəri. Bu indi qalıb bunu ilə söhbət eləsin, yemək qoysun qabağına, özü geçsin o gecə ibadətinə. Ona da buna qulluq eləsin, o gecə ibadəti qalsa 25-i təzdən başlayacaq yazıq. Deyib davamlı ilə. İlişib də. Burada seçim arasındadır. Neyniyim, neynəmiyim? Birdən dedi, yaxşıdır, örbə Allahın qonağıdır da, daha təzdən başlayaram. Getdi ona qulluq elədi, xidmət eləm, ibadət eləmədi. Sabahsin ustadının yanına gedəndə görüşəndə ustadı da uzaq görən idi. Bilən idi, bəsirətli idi. Dedi, 40 günə nəyi alacaqdınsa 25 gün aldı. Çünki səni üçün maraqlı bəndə olmaq idi. İlişib qalmamışdım ibadətə.